Ay dostlar, hamımız məni taq edirsiniz. Həqiqətən gələn zənglərdən, nə bilim, bugün yəni gələn nə qədər zəng gələr insana və artıq narahat oluram. Mən onun oğlundan da yaşca bəlkə də balacayam. Yəni mən durum neyniyim? Birini o desin, mən də ona tərbiyəsiz cavablar verim. Yəni bilmirəm kim özünə yaraşdırır, yaraşdırsın, mənə yaraşmır. Qaldı qara piyara, eləyin. Siz daş attıqca mən sizin attığınız daşlardan özümə ev tikəcəm, qala tikəcəm, qalxan tikəcəm. Heç vecimə də deyil. Azərbaycan xanımlarına, heç bir bölgəsinə Azərbaycandan heç kimsə söz ata bilməz. Adamı dilindən asarlar. Azərbaycan xanımlarını daşa divara dırmaşan kimi adlandıran adamın dilindən asarlar. Bura Azərbaycan Respublikasıdır və onu da deyim ki, Azərbaycan cənab prezidenti var. Heç kimsə burada başından böyük danışa bilməz. Heç kimsə biz çoxuq deyib görərsən hədə qorxu gələ bilməz heç kimə. Bilirsən dilindən asarlar adamı ki, sən kimsən Azərbaycan qanunları qarşısında belə eləyəcək, belə asacaq, belə kəsəcək. Kimik biz? Kimisə asaq, kəsək. Biz kimik kiməsə hədə qorxu gələk. Xahiş edirəm, bundan dərininə getməyin. Çünki əks halda mən hüquq mühafizə orqanlarına sizin o hədə qorxumuzu da göstərəcəm və müraciət edəcəm rəsmi şəkildə.